Əsl adı İlyas olan Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində doğulub. Geniş elmi biliklərə və dünya görüşünə malik olan şair, qəzəl, qəsidə və rübailər müəllifi olmaqla yanaşı, dərin mənəvi dəyərləri özündə əks etdirən xəmsəsi ilə dünyada tanınıb və şöhrət qazanıb. Xəmsəyə daxil olan ilk iri həcmli əsəri didaktik poema janrının qiymətli nümunələrinə sayılan Sillər xəzinəsi Ərzincan hakimi Fəxrəddin Bəhramşaha həsr edilib. Bu əsər müqəddimə, məqalətlər və bu məqalətləri epik lövhələrlə əks etdirən kiçik hekayətlərdən ibarətdir. Salam, hörmətli tamaşaçılar. Təhsil televiziyasının efirində qirayətçi verilişindəyik. Bugün 164 sayılı məktəbin 8-ci sinif şagirdləri ilə bir yerdə Nizami Gəncəvinin Sirlər Xəzinəsinin əsərini müzakirə edəcəyik. Həmin məktəbin müəllimi Təranə Bağırova verilişimizin qonağıdır və digər qonağımız ədəbiyyatşünas Seyfəddin Hüseynlidir. İstəyərdim sözü Təranə xanım sizə verim. Bildiyimizə görə məktəbimizdə qirayət qrupları fəaliyyət göstərir. Və siz bu qirayət qruplarında uşaqlara mütaliyyəni təbliğ edirsiniz və hansı əsərlər oxudulur və bunu hansı müzakirələriniz hansı formada aparılır, zəhmət olmasa qısaca məlumat verərdiniz. Gülnar xanım, ilk növbədə təşəkkür edirəm sizə, bizə bu verilişinizə dəvət etdiyiniz üçün. Düzgün olaraq qeyd elədiniz, 164 növ məktəb, deməli, belə deyək ki, Nəsimi rayonunda tanınmış təhsil məsələlərindən biridir. Və məktəbimizdə, bəli, mütaliyyə xüsusi diqqət yetirilir. Azərbaycan dili ədəbiyyat müəllimi üçün mən eyni zamanda həmkarlarımız bu işə xüsusi diqqət yetirirlər. Və hər tədris ilinin əvvəlində biz şagirdlərimizə təbii ki, onların yaş səviyyəsinə və maraqlarına uyğun olaraq onlar üçün əlavə oxu materialları olan bir siyahlər təqdim edirik. Və şagirdlərin yenə də öz maraqlarına uyğun olaraq biz bu əsərlərin müzakirəsinə keçiririk. Və eyni zamanda diqqətinizə çatdırmaq istəyirəm ki, məktəbimizdə kiçik akademiya fəaliyyət göstərir. Bu akademiyada təbii ki, ayrı-ayrı fənlər üzrə şagirdlər müəllimlər tərəfindən onların, yəni ki, fizika, kimya, digər fənlər üzrə və burada iştirak edən şagirdlərin çoxu eyni zamanda ədəbiyyat qrupundadırlar və bu şagirdlərin mütaliyyə ilə olma, deməli, bacarığı demək olar ki, nəzərə alınır ilk növbədə və biz şagirdlərimizə təqdim etdiyimiz əsərləri ilk növbədə onların, yəni, oxumaqdan əvvəl, yəni hansı demək olar ki, məsələlər diqqət nəzərində olacaq, onları başa salırıq. Əsərin ilk növbədə ideyası, mövzusu, orada olan obrazların başlayacaq xüsusiyyətlərinə, xüsusi diqqət etmələrini və bundan başqa hekayənin bir xəritəsi. Təbii ki, bədii nümunələrdirsə, şeirlərdirsə, eyni zamanda hekayələrdirsə, yəni bunların hər birində bədii təsir ifadə vasitələrinə onları təhlil edirlər və şagirdlərimiz eyni zamanda onların, belə deyək də, informasiya kommunikasiya texnikologiyaları indi uşaqlarda da yaxşı inkişaf etdiyinə görə onlar çoxu demələr təqdimatlarla çıxış edirlər, qəşəng slaydlar hazırlayırlar və orada şeirləri təhlil edirlər, əsərə münasibət göstərirlər və ilk növbədə bizim seçdiyimiz əsərlər, məsələn, Abbasqulu Abbaçxanovdan Təhsibül Əxlaq, sonra Nəsrəddin Tusinin Əxlaqı Nasir, Nizami Gəncəvin əsərləri. Əsərlərimiz əsasən diqqət edilir ki, nəsətamiz xarakterli olsun. Şagirdlərin ilk növbədə vətənpərvərlik və onların, belə deyək ki, vətənə, doğma yurda və öz aralarında bir-birinə olan münasibətləri və bütün bunlar əsasən ön plana çəkilir və buna diqqət yetirir. Təranə xan, biz dünya ədəbiyyatına necə müraciət edirsiniz? Ümumiyyətlə var mı? Gülnar xan, biz dünya ədəbiyyatında da demək olar ki, məktəbimizdə 7-ci siniflə, bu ilə həmin 8-ci siniflə, deməli, Talstoyun İlyas hekayəsi çox maraqlı bir hekayə idi. Onlar bir yerdə, biz onu müzakirə şəklində iki sinif arasında mütaliyyəni keçirdik kitabxanada. Kitabxanamız da zəngindir, yəni şagirdlər eyni zamanda məktəbimizin ərazisində Firidun bəy Köçərli kitabxanası var ki, Respublika kitabxanası. O kitabxana yaxın olduğuna görə bəzən biz kitabxananın elə orada belə deyək ki, işçiləri ilə əlaqə saxlayıb çox zaman müzakirələrimizi orada keçiririk. Kitabxananın nümayəndələri gəlir, məktəbimizin konfrans zalında sərgilər təşkil edirlər. Yəni bu şagirdlərə bizim əsas məqsədimiz odur ki, onların kitaba, mütaliyə marağını inkişaf etdirmək. Həm də onların bu təbii ki, onların şifahi, belə deyək ki, nitqinin və eyni zamanda biz bilirsiniz məktəblərdə yazı bacarıqlarına bağlı onların inşa, esse yazmaları üçün təbii ki, onların zəngin söz ehtiyatları olmalıdır ki, bunlarda bu yazıları da olsun və buna görə də demək olar ki, məktəb bütövlükdə müdiriyyət tərəfindən tez-tez məktəbimizin kitab sərgiləri olur. Məktəbimizin direktoru Cəmalə xanım Qədirova özü şəxsən bu şagirdlərin mütaliəsində iştirak edir. Bu da onlara bir stimul olur. Hətta biz ən yaxşı, belə deyək ki, çoxluca kitab oxuyan şagirdlərə sertifikatlar təqdim edirik, kitablar təqdim edirik. Yəni şagirdləri ruhlandırmaq üçün nəsə bir iş görürük ki, sadəcə onlar kitablarını, yaxşı kitablar oxusunlar. Çox təşəkkür edirəm. Zəhmət olmasa mikrofonu ötürərdi Seyfəddin bəyə. Adətən deyirlər məktəblərdə, ümumiyyətlə universitetlərdə gənclər arasında mütaliə çox zəifdir. Bundan
həmişə şikayətlənirik. Və ümumiyyətlə uşaqlar vərdiş formalaşdırmaq üçün, mütaliə vərdişini formalaşdırmaq üçün nədən başlamalıdırlar, nələri oxumağa başlamalıdırlar və hansı yaşdan? Mən də təşəkkür edirəm verilişə dəvət olunduğuma görə. Bilirsiniz, bir vaxtlar vardı ki, mütaliə, xüsusən bədii ədəbiyyatın mütaliəsi informasiya almağın çox vacib bir qolu idi. Yəni, mütaliə yolu ilə biraz həyata hazırlaşmaq, biraz dünya haqqında informasiya almaq, biraz insanları tanımaq, ətrafda baş verənləri bir balaca o dərk etmək üçün müəyyən bir yolu idi mütaliə. Bədii ədəbiyyat xüsusən doğuma gəlirdi, çünki bədii ədəbiyyat dediyimiz kimi o obrazlarla, müəyyən bir yaradıcılıq istedadı ilə daha məhrəm şəkildə, daha səmimi şəkildə insanın ruhuna, beyninə yol tapırdı, zehninə. Amma vaxt dəyişib təbii ki. İndi çoxlu informasiya mənbələri var, çoxlu informasiya vasitələri var. Xüsusən yeni gələn nəsil dünyaya gələndən bu vasitələrin içərisinə düşür. Telefonlar, kompüterlər, müxtəlif televiziya kanalları, radiolar. Ona görə də onların biraz mütaliədən ola bilsin uzaq düşməyi mümkündür. Amma mən çox bəyəndim, çox sevindim ki, Tərana xanımı təmsil elədiyi məktəbdə çox yaxşı bir mütaliə ənənəsi formalaşmaqdadır. Bu mənada ki, yəni mən inanıram, burada təmsil olunan uşaqlar, eləcə də mütaliəyə həvəsi olan digər şagirdlər görünür, onlar heç də hamısı humanitar əsaslı, humanitar profilli fənlərə meyilli deyirlər. Sadəcə dəqiq fənlərə nə qədər meyilli deyirlərsə, bədii ədəbiyyata da bir o qədər istəkləri var, bir o qədər bədii ədəbiyyat onları maraqlandırır, cəlb eləyir. Bilirsiniz, mütaliə zövq formalaşdırır. Hansı yaşa gələndə Gülnarə xanım, bilirsiniz, mütaliənin adətən belə deyək də, deyirlər, yaşı olmur. Çünki dünyaya gəlib nələr nəsə tanış olmaq artıq, belə deyək, göz mütaliəsidir. Gördüklərindən nəticə çıxartmaq, onları öyrənmək, anlamağa çalışmaq. Amma kitablarla təmas təbii ki, orta məktəbinin ilk siniflərindən başlayır, müəyyən sinifdən xaric, yaxud proqrama salınmış bədii mətnlərin özü ilə tanışdıq, artıq mütaliənin əsaslarını formalaşdırır. Burada da sözsüz ki, maraq, həvəs başlıca rol oynayır. Yəni, ola bilsin, hansısa şagird konkret bir mütaliə proqramı ilə kifayətlənir, ola bilsin, hansısa şagird daha çox oxumaq istəyir, onu bədii ədəbiyyata, ola bilsin, ya yaradıcılıq istedadı şəklində marağı var. Bu baxımından qaynaqlanır. Ya da ümumiyyətlə, bu oxu həvəskarıdır. Ona görə elə bilirəm ki, istənilən mütaliədə bu həvəsə köhlənmək lazımdır. Məsəl üçün, indi səhv eləmirəmsə, 8-ci sinif şagirdləri diyor. 8-ci sinif şagirdləri üçün mütaliənin əsaslarında nə yerləşə bilər? Təbii ki, birinci növbədə hardasa onların dünya görüşünə hesablanmış, onların dərrakəsinə hesablanmış didaktik materiallar daha çox. Çünki o didaktik materialların zehinə yolu birbaşadır. Nizaminin sirlər xəzinəsini seçilməyə bu baxımdan çox yaxşıdır. İndi fürsət olar, müəyyən onun hansı imkanlar yaratdığı bu poemanın, onu biz danışarıq. Amma deyim ki, çox uğurlu bir dərs olacaq inanıram. Çünki seçilən materialın özü mənə gəlir ki, çox qiymətlidir, çox da əlverişli bir platformadır. Çox sağ olun, təşəkkür edirəm. Tərana xanım, belə eləyətdə sizə ki, dərs prosesi necə keçirsə, elə moderatorluğa sizə təhvil verirəm. Şagirdlərinizdən başlayın, zəhmət olmasa. İlk növbədə istəyirəm. Tağıya və Ülkərə müraciət edirəm. Ümitsiz Padişahın bağışlanması dastanından başla qızım, buyur. Burada Nizami hökmdarların cılızlığını qeyd etmək istəyirdi. Ən dəhşətlisi odur ki, bütün günü əyləncələrdə olan adamlar xalqa zülm edir, nahaq qan tökürdülər, xalqın rifahı qeydinə qalmırdılar. Və Nizami də burada, yəni əsas fikir o idi ki, insanlara çatdırmaq istəyirdi ki, hökmdarlar çox ədalətsizdilər və o qəzəblənərək söz qılıncını çəkirdi. Burada da müxtəlif boyalarla bizə çatdırmaq istəyirdi. Bu hekayətdən də bir nümunə demək istəyirəm. Nə qədər yığmasansa, bircə dirhəmə dəyməz. Ömrə verdiyin sövda bir nəfəsmiş, boş nəfəs. Hər nə almısansa ver, cəm etməyə can atma. Əlindən gələn qədər payla, bölüş, uzatma. Çox təşəkkürlər, çox sağ olun. Bəli, Tərana xanım, istəyirsiniz bir ikinci şagirdə danışsın, sonra biz Seyfəddin bəyə də söz verək. Deməli, Müsavi Əsir, sən, qızım, sən, deməli, müraciət edirəm. Süleyman Peyğəmbər və Əkinçi. Bu hekayədə belə başlayır ki, bir qoca əkinçi olur və quru bir sahədə çoxlu çalışır, işləyir, əkir, becərir və bunu da görən Süleyman Peyğəmbər onun
işini mənasız sayır və ona yaxınlaşaraq ona öz fikrini bildirir, lakin qoca da öz ağıllı sözləri ilə ona belə bir cavab verir ki, deyir ki, hər kəs öz mərdliyi ilə savab qazanır. Bəs sizə söz soruşum, varmı ətrafınızda belə bir adam, tutaq ki, çox zəhmət keçdi, siz onu bir nümunə kimi götürə bilirsiniz, yəni ətrafınızda hətta qohumlarınızdan da ola bilər, dayılarınızdan da ola bilər, əmlərinizdən də ola bilər. Yəni, bax, bu cür həyatda biz nümunələrlə qarşılaşırıqmı? Baxın, görün, Nizami tutaq ki, o dövrdə yaşayıb və bunları deyib. Amma biz bugün də bu nümunələrlə rastlaşırıqmı həyatda? Bəli, rastlaşır. Məsələn, mənim nənəm çox çalışır, ən çox işləməyi çox xoşlayır. Yəni, necə deyim? Zəhmət keçdi. Xoşlayır da, hə. Hə, çox sağ olun. Buyurun, Təranə xanım. Əliyeva Mələç xanım. Ovçu ilə itin və tülkünün hekayəti. Qızım, burada əsasən, deməli, mövzu və ideya. Ovçu it və tülkü hekayətində biz inamlı bir şəxsin təntənəsi ilə qarşılaşdıq. Ovçunun bir iti olur, qocaq və ağılı, eyni zamanda sədaqətli olur və bu birdən yuxa çıxar. Ovçu çox kədərlənir, lakin canını dişinə tutub gözləyir, səbr edir. Çünki inanırdı ki, onun dostu sədaqətli olduğu üçün onu atmayacaq. Və bir tülkü gəlib itinə qarşı vəfasız olduğuna, qəm çəkmədiyinə görə onu tənəydi. Və it gəlib, yəni özünü göstərir. Mən buradan çıxartdığım nəticə o olur ki, ideyanın başlıca məzmunu odur ki, əgər sizin sədaqətli, inandığınız bir dostunuz varsa və həqiqətən də bu sizin sədaqətli dostunuzsa, o heç vaxt sizi atmayacaq. Nizami Gəncəvi burada etibarlılığı, sədaqətli yönə çıxartmışdır. Mən bir parça şeir demək istəyirəm. Gecə gündüz çalışar, dolanmaq üçün hər kəs, öz qismətindən artıq inan heç nə yiyəməz. Əzəldə söz verdiyin din uğrunda get çalış, işləməklə nə dövlət, nə də ruzi çoxalmış. İstəsən ki, olasan, hamdan əziz insan, çalışmaq səndən gərək, başarmaq isə tanrıdan. Mələk hanım, bax, mən istəyirəm sizdən soruşam. Sizin ətrafınızda yaxşı dostlarınız varmı? Bax, sədaqətli, daha çox hansı dostunuzu sevirsiniz və doğrudan da fikirləşirsiniz ki, o sizə hər məqamınızda sədaqətli ola bilər. Mənim bütün sinif yoldaşlarım mənə qarşı sədaqətli. Bütün sinif yoldaşların dostunuzdur. Hə. Hı? Çox gözəl. Seyfəddin bəy, ümumiyyətlə, istəyərdim ki, bir münasibət bildirəsiniz. Ümumiyyətcə, Nizami Gəncəvinin istənilən əsərinin orta məktəbdə tədrisi biraz çətin məsələdir. Xüsusən mənimsənilməsi, qavranması çətin məsələdir. Amma iş orasındadır ki, orta məktəb tədrisi nizamsız da keçinə bilməz. Çünki Nizamidə elə bir məlumat bazası, elə ideyalar toplusu var ki, onları məhz bu yaşdan etibarən mənimsəməyə başlamaq lazımdır. Amma bunu hardasa uzaqda baş verən, heç vaxt mənim həyatıma aid olmayacaq, gələcəkdə mənim rastlaşmayacağım hadisələr kimi götürüb, sadəcə əzbər yolu ilə, standart təhlil yolu ilə, adi bir təhlil yolu ilə mənimsəmək əlverişsiz üsuldur. Məsələn, mən sizə təklif edərdim, yəqin ki, müəlliməniz bu məsələlərlə bağlı sizinlə danışıb, sadəcə mən dərsinizdən xəbərsizəm və indi sizin bu çıxışlardan görürəm ki, yəni Nizami necə ki, dövrünün hökmdarlarına müraciətlə yazdığı bu əsəri və bütün bəşəriyyətə ünvanladığı bu əsərə misallar kimi keçmişin hökmdarlarından sitat gətirir. Niyə gətirir? Ona görə ki, o artıq keçmişdir və o keçmişdən dərs almaq lazımdır. Nizami bugünün əslində bu əsəri də elə dövrünün hökmdarlarından birinə yazıb, yox? Yəni, birbaşa ona ünvanlayır, onun da nəticə çıxartmasını istəyir. Amma işin bu tərəfi var ki, biz əgər orada danışılan məqalətlər və hekayətlərdən ibarətdir. Məqalətlərdə müəyyən nəsihətlər verir, müəyyən fikirlər söylüyür, ideyalar verir. Onların illüstrasiya deyirlər də, onların gerçək təsvirin hekayətlərdə verir, misal çəkir ki, daha aydın olsun hadisə. Bax, mən təklif edərdim ki, siz o əməyə münasibət ki, var, deyir ki, əmək insanı ucaldır, insanı şərəfləndirir. Nəyə nail olsan, əməklə nail olursan. Bax, onu siz heç də uzaqlarda axtarmayın, bir əkinçinin həyatında axtarmayın. Sizin özünüz dərs prosesində, məktəbdə, imtahanlara yaxud dərsə, konkret dərslərə hazırlaşanda bir əkinçisiniz. Zəhmət çəkirsiniz. Bax, fikir verirsinizmi? Gün ərzində bir dərsə bir saat sərf elədiyiniz vaxtla saat yarım sərf elədiyiniz vaxtın nəticəsi fərqli olur. Daha təriflənirsiniz, daha yüksək bal alırsınız. Hiss edirsiniz ki, daha özünə inamlısınız. Zəhmət nədir? Zəhmət elə budur. Nizami o zəhmət deyəndə həm də sizi deyir. Yaxud orada başqa bir hekayətdə deyir ki,
bayaq qızımız oxudu, dedi ki, çox çalışmaqla yanaşı, həm də insanın qisməti də gələ, tanrıdan gələ, talidən ola. Bunu da siz görəsiniz. Bax, harada görürsünüz, mən sizə deyim. Bəzən deyirsiniz ki, yox, mən filan kəsdən daha yaxşı öyrənmişdim, onun şansı gətirdi. Bax, Nizami bunu da verir eyni qaydada. Yəni, o qədər ümumi bir təfəkkür, o qədər böyük bir təfəkkür sahibidir. Elə bir duhadır ki, yəni bir resept üzərində insanın inkişafı mümkün saymır. Gərək mütləq bəxti də, qisməti də, Allaha inamı da bunların içində görəsən, eyni zamanda nəyi deyir? Bizdə bir atalar sözü var, deyir, səndən hərəkət, məndən bərəkət. Baxın, onun Nizami necə salıb öz əsərinə. Yəqin ki, o atalar sözü o vaxt Nizaminin dövründə də olub, bizim əcdadlarımız o sözü yaradıblar. Nizami onu əsərə salıb. Demək istəyir ki, təkcə zəhmət yox, həm də ağılla zəhmət çəkmək lazımdır. Məqsəd yönlü zəhmət çəkmək lazımdır. Bütün bu hekayətlərin əslində məğzində duran, elə o sədaqət məsələsində də mənə elə gəlir ki, bütün o ideyaları siz öz həyatınızda görsəz, o dərslər ömür boyu sizdə unudulmayacaq. Sədaqət, etibarlıq. İndi qızımız deyir ki, bütün sinif yoldaşlarım, amma sədaqətlidir mənə qarşı. Amma zaman keçəcək, müəyyən hadisələrlə üzləşməli olasınız. Bəziləri üzürlü səbəbdən, bəziləri üzürsüz səbəbdən sizin etibarınızı doğrultmaya da bilərlər. Amma Nizami seçib orada məhz doğruldanlara münasibəti ifadə edir ki, biraz güzəşdə getmək lazımdır, biraz səbr eləmək lazımdır. Bəlkə dostun hansınınsa bir üzürlü səbəbi var, deyilən vaxtda o yerə gəlməyib, ya səni köməksiz qoyub, amma nə vaxtsa özünü yetirəcək mütləq. Nizamini gerçək həyatda, öz ömrünüzdə, yaşadığınız bu illərdə görsəz, mənə gəlir ki, Nizamidən əvvəzsiz, Nizami qədər böyük bir müəllim sizin həyatınızda, mənəviyyat müəllimi, əxlaq müəllimi çox çətin tapılar. Çox təşəkkür edirəm Seyfəddin bəy. Tərənə xanım, buyurun davam eləyək. Bizim müzakirələrimiz maraqlı gedir. Mustafa və Lalə, deməli, Lalə danışacaq bizə meyvə satan tüccülən cirkəsən heykayə. Burada meyvə satan və dükkançı haqqında danışılır. Dükkançı öz zəhməti ilə işləyir və onun köpəkdən saxlığı bir dənə tülkü yavrusu olur. Tülkü yavrusu onun sədaqətinə uyğun olaraq o da onun dükkanını qoruyur həmişə. Lakin burada bir dənə öz zəhmətlə çalışmaq istəməyən, hər kəsdən uğurlu etmək istəyən cibkəsən olur. Cibkəsən nə qədər çalışır ki, burdan uğurluq etsin, lakin bacarmır və öz istəyir ki, hiləyə əl atsın. Məqsədi nə idi bəs orada? O cibkəsən məqsədi nə idi? Cibkəsən məqsədi o üçün başqasının halal zəhməti ilə qazandığına hazır qonsun və başqasının zəhmətini yesin. Ona görə də hiləyə əl atır, bilir ki, tülkü yavrusu ilə bacarmayacaq. Özün yatdığa vurur və gərçin bu yuxulayıb. Tülkü yavrusu buna aldanır və o da yuxuyur. Gedir, lakin cibkəsən bundan istifadə edir və dükkana daxil olur, buradan uğurluq edir. Məncə burada əsas ideya o ki, biz işimizə daha məsuliyyətli yanaşmalıyıq, işimizə sadiq olmalıyıq, işimizə elə diqqət yetirməliyik ki, heç kəs bizim zəhmətimizi əmrizdən ala bilməsin. Çünki nə qədər işləsək, nə qədər qazansaq özümüzə xeyirdir, başqasının heç kəs xeyir olmayacaq. Yəni burada Lalə iki obraz var da, görürsüz bir cibkəsən, bir də hansı ki ona qapı tapşırılan, hər şeyə etibar olunan, əmanət olunan bir türkü obrazı var, bala türkü. Və burada görürsünüz ikisi qarşı. Biz bu gündə fürsətçil insanlarla həyatımızda çox qarşılaşırıq. Kimisə zəhmətindən istifadə etməyə, kimisə belə deyim zəhmətini gözü götürməyə insanlarla çox qarşılaşırıq. Və bu gün baxın həmin o müzakirədə də görürsünüz Nizami həmin o dövrdə də bu xüsusiyyətləri verib və insan xisləti neçə illərdə keçsə, neçə dövrdə, əsrlərdə keçsə heç vaxt dəyişmir və bütün hansı indi biz gördüyümüz hansı xarakterdə insanlar varsa elə həmin dövrdə də həmin insanlar olublar. Sadəcə inkişaf elədikcə, zaman dəyişdikcə biz bunları bir başqa formada görürük. Buyurun Tərənə xanım. Əliyar bəyə və Nəcibə, nəzər sahibi bir möbidin dastanı. Qızım ilk növbədə danışırsan dastan haqqında, sonra isə müəllimin qeyd etdiyi kimi müasir dövrə əlaqələndirirsə münasibətini bildirirsən. Nəzər sahibi bir möbidin dastanında bir hindistanlı rahibdən söhbət açılır. Həmin hindistanlı rahib bir qəsrin yanından keçir. Qəsr çox gözəl olur. Qəsrin ətrafında gül çiçəklər rahibi özünə məftun buraxır. Buna görə də rahib öz yolundan ayaq saxlamaq məcburiyyətində qalır. Bir müddət keçir, aylar ötür və həmin hindistanlı rahibin yolu yenidən bu qəsrin yanından keçir. Lakin bu dəfə hər şey tamamilə fərqli olur. Həmin güldən, çiçəkdən heç bir əsər əlamət qalmır. Və bu dəqiqə hindistanlı rahib öz-özünə düşünür ki, bu dünyada heç bir şeyin vəfası yoxdur. Torpaqdan yaranan hər bir şey axır əvvəl torpaq olub gedəcək. Yəni, burada bizə Nizami Gəncəvi çatdırmaq istəyir ki, əsas insanın daxili gözəlliyidir. Həyatda əsasən insanı yaşadan nədir onun? Əməlidir. Bəli, əməllərimizlə yaşamalıyıq. Tənan xam, keçək növbəti hekayətə.
Bizdə deməli növbəti hekayətimiz Məcidli Mətin bizə Xain Sofi ilə Hacının dastanı. Buyur Mətin. Adından göründüyü kimi burada iki əsas sürət var. Zalim padşah və doğruçu qoca. Doğruçu qoca zalim padşah öz ordusuna, xəzinəsinə və cəllatlarına, casuslarına güvəndiyi kimi doğruçu qoca da düzlüyünə güvənir. Zalim padşah hamını qanla qorxudub, onları öz quluna çevirir və doğruçu qoca isə öz düzlüyündən dönmür və hər zaman öz dediyini təsdiq edir və sonunda zalimin inadını qırır və onu inkar etməsini icazə vermir. Onun dediklərindən sonra cəllatın qılıncı əlindən düşür və əsəbdən bozarmış sifəti gülümsəməyə məcbur olur. Bu əsərdə əsas fikir ondan ibarət idi ki, Nizami öz dövrünə düzlüyün necə də əsas önəm daşıdığını bizə bildirmək istəyirdi. Yenə də mən Mustafa'ya Lalə'yə üz tutmaq istəyirəm. Lalə bizə gənc şəhzadə və onun deməli, qoca düşmənlərinin heykayəti. Lalə, buyur. Əvvəlcə demək istəyirəm ki, mən oxumuşam ki, müxtəlif məlumatlardan dahi Nizami həmişə yeniliyə can atıb, o düşünürdü ki, həyat yeniliyə can atmaqdan, dünyanı gözəlləşdirməkdən ibarətdir və bunda onu da bir əxiyə bənzətmək olar ki, o düşünür ki, həmişə köhnə əqidələri və köhnə budaqları sındırıb atmaq lazımdır. Mən həmişə əsərlərində də yeniliklə köhnəyə mübarizəsinə yer verib, mən düşünürdü ki, köhnəlik öz yerini heç vaxt başqasına verməyəcək və güzəşdə getməyəcək. Lakin yenilik həmişə cəsarətlə mübarizə apararsa, köhnəliyə qalib gələ bilər. Mən bunun o düşüncəsinə... Dəqiqə qızım, bax bu dediyin sözləri sən əsərdə necə əlaqələndirə bilərsən əsərlə bağlı öz münasibətini bildir. Necə orada hansı köhnəlik, yenilik, belə bir, vardı mı belə bir qüvvələr ki, onların mübarizəsi vardı mı və nəyinə nəticələndi? Uzaq Şirə ölkəsində rəs bir şahzadə hakimiyyət başına gəlir, lakin həmin dövlətdə köhnə adət anələr qalmaqda olur, varlılar ki, özündən kasıblara zülm edirlər və başqalarının haqqını tapdalayırlar. Lakin gənc şahzadə bir gün yuxusunda qocalardan məsləhət alır. Qocalar oradana bildirirlər ki, cəhli saçar qılıncı, paşırlı bir həmnəfəs köhnə mücrüdən deyil, o qında qala bilməz. Ona bildirmək istəyir ki, öz yaşanı istifadə elə, dövlətdə ədaləti bərqar elə. O yuxudan aynan sonra dövlətdə bir neçə müxalifi kənarlaşdırır və dövlət ədalətli və insanlara qarşı yaxşı münasibət bəsləyir. Deməli, Zülayev İbrahim, sirr saxlayan ilə Cəmşidin dastanı. İbrahim, buyur. Burada Cəmşid ona çox güvənirdi. Oğlan da güvəni itirmək istəmirdi, amma dil çox təhlükəli bir bəla idi onun üçün. Sirrini açıb demək istəmirdi. O yolla gedərkən bir qara ilə rastlaşırdı. Qar da ona dil onun başına həm dostu, həm düşmənə ola bilər. Buna da onun sirrini açmamasını tövsiyə edir. O, bəzi nəsihətlərlə artıq özünü tutaraq sirrini açmamağa çalışırdı. Mən bu dastanı bəzi nümunələr demək istəyirəm. Tez kəsilər uzun deyil, unutma bir canda. Dil ağızda gözəldir, qılınc isə qınında. Rahatlığın rəhnidir bu öydün mənası. Dilin ucundan gəlir canın başın bəlası. Sən danışdın İbrahim. Yəni burada Nizami Gəncəvi gənclərə, eyni zamanda onu oxuyan oxucusuna nə məsləhət görürdü, nəyi öyrədirdi? Burada Nizami Gəncəvi gənclərə belə bir məsləhət gördü ki, hər zaman... Yəni özür istəyirəm, təkcə gənclərə, ümumiyyətlə öz oxucusuna nə bildirmək istəyirdi şair? Bildirmək istəyirkən insan özünə hakim olmalıdır və sir saxlayan bir insan olmaq çox çətindir. İbrahim, elə bir məqam olubmu ki, siz hansısa bir sirrinizi, dostunuzun sirrini kiməsə açmışsınız, sonra peşman olmuşsunuz? Belə bir məqam bəli olub. Hətta sinifdə də bir uşağın sirrimi açmışdım, amma hər insanla güvənmək doğru deyil, amma peşman olmuşdum. Siz ona öz sirrinizi açmışdınız, o da sizin sirrinizi bölüşmüşdü digər dostları ilə. Bəs siz necə? Siz fikirləşirsinizmi ki, məsələn, siz sirr saxlamağı bacarırsınız? Bu işdə bacarıqlısınız. Yəni, sizə əmanət etmək olar bütün sirrləri. Məncə olar, çünki mən sirr saxlamada çox yaxşıyam. Çox sağ ol, təşəkkür. Seyfəddin bəy, istəyərim biraz münasibətinizi bildirəsiniz yenə. Mən baxıram, uşaqlarımız, maşallah, sərbəstdirlər. Təkcə bu əsər haqqında yox, ümumiyyətcə münasibətlər haqqında, dostluq, yoldaşlıq, dürüstlük, zəhmət haqqında bəlli bir təsəvvürləri var. Mən sevinirəm həm də bir daha təşəkkür edirəm Gülnara xanım, çünki yaddaşım təzələnir. Təsəvvür edin ki, 25 il əvvəl mən də elə bax, eyni bu sinifdə oxuyurdum, yəni 8-ci sinifdə və mənə marağım vardı ədəbiyyata, təbii ki, sonra da ədəbiyyatşünaslığa gəldim. Mən məktəbimiz üçün tək başına Nizaminin 850-liyi ilə bağlı bir divar qəzeti hazırlamışdım.
Orada bioqrafiyasından məlumatlar var idi, orada onun əsərlərindən ümumi icmalı vardı, bəzi beytləri şeirlərindən, poemalarından nümunələr vardı və fikirləşirəm ki, bizim bugünkü nəsil heç də bizim o mütaliəli sayılan o vaxtı o nəsildən heç də geri qalmır və maraqlı, çox həvəsli görünürlər. Deyim sizə ki, çıxartdıqları nəticələr əsasən uğurludur. Görünür, Tarana müəllimə kifayət qədər müvəffəqiyyətlə başa sala bilib bu dərsləri, bu əsərin məzmununu, mənasını. Amma yenə deyirəm, bu konkretləşdirməyə mümkün qədər ehtiyac var. Bax, orada bayaq dürüstlükdən, yaxud sirri saxlamaqdan söhbətlər gedir. Siz də haqlı olaraq yönəltdiniz öz həyatlarına ki, gündəlik bu həyatda, gündəlik münasibətlərində bu necə baş verir? Bilirsiniz, Nizami uşaqlar elə dəyərlərə, elə hadisələrə önəm verirdi ki, o itib gedəsi 3 ilin, 5 ilin hadisələri deyirdi. Nümunə gətirəndə bizə həm yaxşını göstərir, həm pisi göstərir. Nəyi öyrənməliyik, onu da verir. Nədən uzaq olmalıyıq, onu da göstərir. Bax, bunları müqayisədə götürsəz onun əsərlərində, bu sizin üçün, mən sizə deyim, misilsiz bir fayda verər. Sadəcə belə, necə deyim sizə, özündə yox, kənarda olan xüsusiyyətlər kimi baxmayın. Biz də həm hər birimiz nə baxsa, xırda da olsa bir yalan danışırıq, xırda da olsa özümüzü tənbəlliyə qoyuruq, nə dəsə bəhanə gətiririk, dostumuzun birindən uzaqlaşırıq, obrisinə yaxınlaşırıq. Yaxud ən çox belə diqqət mərkəzinə çəkdiyi orada hökmdarlardır. Baxın, 800 əsr yarım keçib o dövrdə. 1170-ci illərdə yazılıb da Sirlər Xəzinəsi. Amma bu gündə demək olar ki, dünyanın əksər ölkələrində yaxşı hökmdar, zalim hökmdar, ədalətli sistem, ədalətsiz sistem, rüşvətxor məmurlar, təmiz işçilər, dövlət işçiləri, bunların hamısının qarşı durması gedir. Eləcə də bugün sizin aranızdan mən, ola bilsin ki, gələcəkdə inşallah hamınız çox parlaq uşaqlar olarsınız, hamınız çox zəhmət sevər, dürüst, öz namuslu əməyinlə yaşayan insanlar olarsınız. Amma siz də nə vaxtsa rastlaşarsınız, onda elə bilirəm ki, sizin Nizamiyə təzə bir qayıdışınız yaranacaq. Ki, bax, bütün bu məsələlərə o vaxtı toxunmuşdular Sirlər Xəzinəsində, biz keçmişdik, Nizami danışmışdı. Sizin Nizamiyə ikinci qayıdışınız daha təkmil, daha kamilləşmiş, daha ağıllı, həyatla birbaşa üz-üzə gəlmiş vaxtınıza düşəcək. Onda bütün bu hekayətlər sizə artıq kitabdan keçirilən, qiyabi hardasa sizə aid olmayacaq məsələlər kimi yox, gündəlik üzləşdiyiniz və çox yaxın köməkçiniz olacaq. Seyfəddin bəy də məsələn yaxşı qeyd elədi. Baxın, bir müddət keçəcək, biz məsələn onun nənələrimizdən də eşidirik. Bir də görürsüz, deyirlər ki, yerin də qulağı var, divarın da qulağı var, danışmayın. Baxın, görürsüz, o hamısı məsələn Nizamidən və Nizamidən əvvəl yaşayan ədəbiyyatçılardan, yazışlarımızdan gəlib. Bax, bu deyimlər hamısı. Hansı ki, orada sir saxlayan yəqin hekayətində idi. Məsələn, orada deyir ki, qarı ona məsləhət görür ki, sirini saxla, sirini heç kəsə vermə. Bax, heç kəsin yanında demə, divarın da qulağı var. Əsərin adına baxın, Sirlər Xəzinəsi. Ümumiyyətcə, sir sözü, sir anlayışı. Təkcə uşaqların, gənclərin yox, ümumən insanın xislətində, xarakterində sirrə bir maraq var. İnsan sirri ya öyrənmək istəyir, ya kiməsə açıb danışmaq istəyir, mütləq. O sirr onu narahat edir. Amma Nizami o dediyi sir saxlamaq bacarığını bir yana, bir yandan da Sirlər Xəzinəsi yazır və o sirləri sizlə, insanlarla, hamımızla bölüşür. Görünür, bunlar fərqli-fərqli şeylərdir. Elə sirlər var ki, onu bilmək və paylaşmaq lazımdır, o sirlilikdən çıxmalıdır. Elə sirlər var ki, onu doğrudan da etibarlı şəkildə saxlamaq lazımdır. Çox sağ olun, Seyfəddin bəy. Buyurun, Tərənnə xanım. Umudu Vəliş, Harun Əl-Rəşidi ilə Dələyin Dastanı. Əliş, buyur. Bir gün yenicə xəlifə olmuş Harun Əl-Rəşid, belə deyək, dəlləyə gedir və dəllək onu başını qırxanda öz şirin danışıqlarına çəkir. Amma sonradan onun danışıqları Harun Ər-Rəşidin xoşuna gəlmir. Harun Ər-Rəşid vəzirinin yanına gedir, bunu danışır. Vəzir də ona qayıdır, deyir ki, yəqin onun ayağı xəzinə üstündədir, ondan belə danışır. Deyir ki, sən, Harun Ər-Rəşid deyir ki, sən bir gün onun yanına gedəndə deyərsən ki, ayağını qoyduğu yerdən çəksin, bəlkə də onun ayağı xəzinə üstündədir. Və bu belə də olur. Harun Ər-Rəşid öz dəlləyinə deyir ki, sən ayağını bura qoyma, o tərəfə qoy və həmin dəllək ayağını tezcə çəkir. Və birdən-birə həmin dəllək belə çox sakit adama dönür, sanki elə bil onun heç dili yoxdur.
Mən Nizam Gəncəvinin buna aid bir misal da var ki, bəli, kimin ki ayağı xəzinə üstündədir, ağzından gövhər saçır, yerə göyə hökm edir. Nizaminin də tilsim, qıran söz xəzinəsi bir qızıl ürəkdir, bir də billur sinəsi. Məmmədov Elnur. Elnur isə bizə danışacaq Yaralı Çocuğun Dastanı. Yaralı Çocuğun Dastanında dostluqdan etibardan, daha doğrusu dosta etibardan danışılır. Bu dastanda belə olur ki, bir uşaq 3-4 nənə həm yaşadı ilə çöldə oynayarkən birdən yıxılır. Yıxılan zaman bütün dostlar öz aralarında pıçıldaşırlar ki, qoyaq burada gedək, həmişə bizdən bilərlər də bunu. Lakin onun oynamadığı bir uşaq olur. Çox uşaq onu həmin uşağa düşman bilir. Düşman bilir, həmin uşaq gəlir deyir ki, xeyr, bunu belə eləməyək, çox uşaq mənə düşman bilir ona. Hamı elə fikirləşər ki, bunu mən eləmişəm. Ona görə də onun fikri ilə heç bir dostları razılaşmır. Uşaq tək gedir yıxılan uşağın atası gilin yanına və xəbər verir ki, yıxılıb. Xəbər verəndə yıxılıb, ataları həmin uşağa daha yaxşı fikir bəsləyirlər bundan sonra. Mən onun haqqında belə bir şey demək istəyərəm, bir şeir. Kimin ki xilqətində hikmət cövhəri vardır, həmişə üz ağardır, hər şeyə çarə tapır. Bəs həyatınızda bax, elə bir məqam olubmu ki, elə bir hadisə olubmu ki, siz yıxılmışsınız, sizə kömək etməyib dostlarınız, hansı ki onları siz çox istəyirsiniz və bilirsiniz ki, onlar sizə ən yaxın dostlar. Nə vaxt qarşılaşmışsınız belə bir hadisə ilə? Mən belə şeylə qarşılaşmamışam. Mən dostumu seçəndə xüsusilə diqqət yetirirəm ki, elə olmasın. Məndə belə bir şey baş verməyib. Mənim dostlarım da olsa, mən inanıram ki, mənim dostlarım mənə kömək eləyər. Yaxşı dostlar seçirsən, çünki onda özünüzün xarakteriniz yaxşı olduğuna görə insan ümumiyyətlə öz xarakteri yaxşı olanda ətrafı da yaxşı olur, dostları da yaxşı olur, güvənilir dostlar seçir özünə. Buyurun Tərənə xanım. Tağıyev və Ülkər, Adil Nüşrəvan vəzirin hekayəti. Nüşrəvan və vəzirin hekayətində bu romantik bir planda yazılsa da əsasən real həyatın eybəcərliklərin diqqətə çatdırmaq istəyirdi. Əsərin qəhrəmanı olan Nüşrəvan İslamdan xeyli əvvəl yaşamış Sasani hökmdarı idi. Lakin burada hekayət Nizaminin yaşadığı dövrə təsadüf edilir. Nüşrəvanın av zamanı qarşılaşdığı hadisə 12-ci əsrin mənzərəsi, Nizaminin gördüyü, yandığı faciənin təsiridir. Nüşrəvan burada vəziri ilə birlikdə ova çıxarkən bayquşların söhbətinə rast gəlir və ona çox maraqlı gəlir ki, bayquşlar nədən bəhsedirlər, nəyə mübahisəsini aparırlar. Quşların dilini bilən isə vəzir onları dinləyir və sonda Nüşrəvana çatdırır ki, quşlar hökmdarların ədalətsizliyi, xalqa qarşı zülmlərindən bəhsedirlər və Nüşrəvan bunu eşitdikdə isə çox xəcalət çəkir, yəni öz əməllərinə görə, çünki o da xalqa qarşı bir qədər zülmkar olmuşdur, ədalətsiz davranmışdı. Bu qədər. Yəni Nizami əsasən burada yenə də deyirəm, dövrünün hökmdarlarından bəhs edir. Yəni əsas diqqətə bunu çatdırmaq istəyir burada. Musayeva Aysel, yenə də davam elətdirsin. Yenə də burada bizdə hökmdar və xalq problemidir. Qarı və Sultan Səncər. Burada Sultan Səncər ədalət siz padşah olur, laqeyd olur. Orada Sultan Səncər insanlara zülm edir, xalqını yaxşı idarə etmir. Əgər yaxşı xalqı idarə etmək, bir padşah olmaq istəyirsə, gərək qanunlar versin xalqına və digər. Burada hadisə belə başlayır ki, bir darğa qarını evində döyür, ona zülm edir, qatilin kim olduğunu öyrənmək üçün. Amma qarının heç bir suçu olmur, günahsız olur və o Sultan Səncərdən kömək istəyir, onun yanına gəlir və öz şikayətini ona bildirir. Amma Sultan Səncər onun şikayətlərinə əhəmiyyət vermir, qulaq asmır. Çünki bu cinayətləri, bu zülmü etdirən özüdür. Əgər Sultan Səncər burada cinayətkarlara şərait yaradırsa, deməli o özü elə daha çox zalim padşahdır. Nizami burada onu demək istəyir ki, insanlar gərək ədalətli olsunlar və Sultan Səncər kimi laqeyd bir insanlar olmasınlar. Və həm də görsünüz, orada heç o qarını dinləmir, yenə də öz belə deyim, zülmkarlığını davam elətdirir. İnsanlar əgər birləşsələr, Sultan Səncərin qarşısını əslində ala bilərdilər, lakin ondan qorxduqlarına görə heç bir şey edə bilmirdilər. Həm də eyni zamanda o yenə də xarakterində, öz xarakterində qalır və dinləmir, heç kəsi də dinləmir. Buyurun. Əliyar bəy və Nəcibə, deməli, çəkişən iki filosofun dastanı. Buyur, Nəcibə.
Bəli, burada ortaq mülklər olan iki filosof bir imarət üstündə çəkişirlər. Hər iki filosof öz nəfsini güdməyə çalışır, lakin onlar çəkişməklə bir qərara gələ bilmirlər və qərara gəlirlər ki, həmin imarətdən daşılsınlar. Sonra birinci filosof bir təklif eləyir ki, hər ikisi zəhər hazırlasın, kimin zəhəri daha güclü olarsa, həmin imarətin sahibi də o filosof olsun. Hər iki filosof zəhər hazırlayır. Birinci filosof öz zəhərini ikinci filosofa təqdim eləyir və ikinci filosof zəhəri içir, lakin o heç çox mərdli ilə içir həmin zəhəri. Çünki o əvvəlcədən tədbir görmüşdü və nusqiya içmişdi. Zəhər ona heç bir təsir göstərmir. Sonra həmin nusqiyanı içən filosof bağçadan bir gül dərir və ona əfsun oxuyur. Sonra isə birinci filosofa təqdim eləyir. Birinci filosof həmin gülü iniyən kimi o saat öz ömrü ilə vidalaşır. Yəni, burada şair bizə çatdırmaq istəyir ki, yəni xarici görünüşə aldanmayan, əsas olan iç görünüşdür. Mələk xanım Əliyeva, Mələk xanım, sən davam edirsən. Yenə də biz dedik ki, Nizami Gəncəvi yaradıcılığında mövzular rəngarəngdir. Hökmdar obrazı var, xəlifə obrazı var, yeni zamanda zəhmətkeş xalqın nümayəndələri var. Kərpic kəsən kişinin dastanı. Bunu siz aşağı siniflərdə də keçmişsiniz. Buyur, Mələk. Ofda nənəfdən özünə paltar toxuyub, kərpic kəsməklə əldə elədiyi qazancla dolanan bir qocanın, bir qoca qızğın işlədiyi bir vaxt yanına tüfeyli bir gənc gəlir. Nizaminin təsvirindən görünür ki, bu gənc varlı təbəqə mənsubdur. Gənc qocaya məsləhət görür ki, daha işləməsin, ondan heç kim bir qarın çörəyi əsirgəməz və qoca da ağılı cavabı ilə gənci utandırır və onu öz nadanlığı, tüfeyli üçün göz yaşı tökməyə məcbur edir. Burada Nizaminin təsvirindən qocanın sözlərində sağlam həyat fəlsəfəsi gülümsəyir. Burada mənim çıxartdığım nəticə oldu ki, Nizami öz fədakar zəhməti ilə ruzi qazanan, zəhmət çəkməyə özünə borc bilən sadə adamların heyranici sürətini yaradır. Deməli, Ələsgərova Nəzrin İsa Peyğəmbərin hekayəti. Buyur, Nəzrin. İsa Peyğəmbərlə əlaqədar verdiyi bir hekayədən Nizami Gəncəyə müdrik bir insanın surətini yaradır. Bazarın başında bir dəstə insanlar bir iç cəmdəyini dövrəyə alıb onu üfunət, xəstəyək mənbəyə deyə adlandırmağa başlayırlar. Növbə isə Peyğəmbərə çatanda isə o itə yaxınlaşaraq heç incinin də bu itin dişləri qədər ağ ola bilməz deyil və bütün hər kəs öz dediklərindən xəcalət çəkərək başlarını aşağı dikib yollarına davam edirlər. Dəhi şair burada bizə bildirmək istəyir ki, yəni ilk öncə başqalarında qüsur aramaqdansa öz qüsurlarınızı düzəldin. Hər zaman hər kəsdə yaxşılıq arar. Yaxşılıq arayın, yaxşı tərəflərini də görün insanların. Bunu demək istəyirdim. Çox sağ olun. Umudov Əliş, Bülbül və Qızılqışın dastanı. Buyur Əliş. Ətraf yaşıllaşanda, güllər, çiçəklər oyanan vaxt Bülbül Qızılqışa deyir, quşların ən birincisi sənsən. Sən bəs bu birinciyə necə nail olmuşsan? Sənin yuvan, səncərin əlləri, yeməyin isə bir dovdağın ürəkdir. Mən isə tikan üstündə yatıb dururam. Mənim yemimə bir qurcuğaz üçün 10 gün fırlanıram, gəzirəm ki, o qurcuğazı yeyə biləm. Şahin isə birdən-birə dillənir və deyir, mən sənə təmkinlə qulaq astım, indi isə sən mənə qulaq as. Mən öz işimdə ustalaşdıqdan sonra 100 iş görsəm belə öz işim haqqında danışmıram sənin kimi. Sən yalnız danışmaqla məşğulsan, ona görə də sənin yerin tikan başıdır. Burada Nizami Gəncəvinin bizi aşılamaq istədiyi odur ki, insan bir iş görsə, o iş haqqında 1000 danışmamalıdır. Yəni Nizami Gəncəvi burada Qızılquşun sakitliyini başa düşür. Və bunu da oxuyuculara aşılamaq istəyir. Və bir tərəfdən isə Bülbülün boşboğazlığını, yəni hər gördüyü nöqsanı dilə gətirməyi alleqorik Bülbülün simasında zülm və istisnaları görüb, dərk edən, susmağı bilməyən bir obraz canlandırır. Bu son hekayətlərdə də ayrı-ayrı hökmdarların adları çəkilir. Onlar sizə deyim ki, tarixi şəxsiyyətlərdir. Nizami demək olar ki, onların obrazında heç bir şeyə xələl gətirməyib, yəni onlar tarixin yaddaşında
nəsillərin yaddaşında necə qalıblarsa, hansı əməllərlə qalıblarsa, Nizami onlara demək olar ki, dəyişiklik eləmədən olduğu kimi o nümunələri verib. Bundan da aşkar bir örnək ola bilməz ki, insan hökmdar keçib gedib, amma onun haqqında olan təsəvvürlər, onun haqqında olan fikirlər olduğu kimi qalıb Nizaminin əsərlərinə köçüb, ondan da bizə. Deməli, nədir? Bax, o bayaq danışdığımız kimi xeyrxah əməllərlə bəd əməllər unudulmazdır. Onlar nəsil-nəsil danışılacaq. Təsəvvür edin siz, Sultan Səncəri də, Nuşraman şahı da, yaxud o dövrün və ondan əvvəlki dövrün uşaqların da, təmsillər vasitəsilə qızıl quşu da, bülbülü də öz obrazında görürsünüz. Biz neyinirik? Əgər ədalətsiz iş tutursa, qarşımıza çıxır, ya da bizdən sonrakılara onun zərbəsi dəyir. Eləcə də bir iş görüb yersiz öyünürüksə, mütləq gözdən öz əməlimizi də özümüzü də gözdən salırıq. Əsas cəhətlər nədir? Ədalət, dürüstlük və qızıl quşun simasında təvazökarlıq, öz əməlinin, öz sözünün yerini bilmək. Mən inanıram ki, sizin simanızda bizim gələcək nəsil Nizaminin əsərlərindən kifayət qədər nümunə götürən, yaxşı mənada təsirlənən, gözəl bir mərhələni təşkil edəcəklər. Bu uşaqların timsalında müəllimə, bu şagirdlərinizin inanıram ki, Azərbaycanın və dünyanın çox layiqli vətəndaşları yetişir. Uğurlar arzulayıram hər birinizə. Çox sağ olun, Seyfəddin. Mən də inanıram ki, bizim bu verilişin sayəsində ən azından bu oxumayan və yaxud da neçə illər əvvəl oxuyan insanlar artıq təkrarlanmış olacaqlar bizim vasitəmizlə. Mən də hamınıza çox təşəkkür edirəm. Xüsusən müəlliminizə də əziyyət çəkib. Hamınız gəlmişsiniz. Həm də əsas odur ki, siz müəlliminizlə birlikdə təkcə sirlər xəzinəsi yox. Bir neçə əsərləri müzakirə edirsiniz, daimə mütaliə ilə məşğul olursunuz. Mən ümid edirəm ki, biz gələn verilişlərimizin birində də sizinlə görüşəcəyik, bir başqa əsəri müzakirə edəcəyik müəllimizdən bir yerdə. Tənayə xan, buyurun. Gülər xanım, mən yenə sizə təşəkkür edirəm. Şagirdlərimiz üçün bu ilk dərs idi, təbii ki, biraz narahatlıqlar da var idi. Amma inşallah, dediyiniz kimi, bu layihə davam elətdikcə, biz sizin verilişdə tez-tez inşallah iştirak edərik. Və mən təkcə şagirdlər üçün yox, öz həmkarlarımı da hamıya mütaliə ilə məşğul olmağa, belə deyim, mütaliə etməyi tövsiyə edirəm. Mütaliə bir həyat dərsi deməkdir, mütaliə bir öyrənmədir. Mütaliə sözü ilə ərəb sözü olub, bir nəyisə öyrənmək, deməli, o haqda informasiyanı öyrənmək deməkdir. Və informasiya axının bol olduğu belə bir biz cəmiyyətdə yaşayırıq ki, və bu cəmiyyətdə biz istəsək də, istəməsək də mütaliə ilə məşğul olmalıyıq. Çünki bu bizim üçün inkişafımız üçün ən vacib olan faktorlardan biridir. Təşəkkür edirəm. Sağ olun, çox təşəkkürlər. Verilişimiz yekunlaşır, qirayəçi verilişinin sonuna gəlib çatdıq. Bugün Sirlər Xəzinəsinin Nizami Gəncəvinin Sirlər Xəzinəsi əsərini 164 saylı məktəbin 8-ci sinif şagirdləri ilə birlikdə müzakirə etdik. Qonaqlarımız onların hələ həmin məktəbin müəllimi Taranə Bağırova və ədəbiyyatşünas Seyfəddin Hüseynli idi. Sağ olun, sağlıqla qalın.